Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Türkiyədə yeni zəlzələ olub. Referans az bildirir ki, son dəqiqə məlumatına görə zəlzələ İstanbul və ona yaxın ərazilərdə hiss olunub. AFAD-ın məlumatına görə zəlzələnin ocağı Mərmərə dənizində olub. İlkin ehtimalla zəlzələnin gücü 4 baldan yuxarıdır.